Uşaqlarımızın sağlamlığı bizim üçün vacibdir. Hər axşam onlara dişlərini yaxşı fırçalamağını tənbihləyirik. Bəs adi fırçalar bunu nə qədər yaxşı bacarır? Bu videoda adi fırçalardan çox daha effektli olan Philips Sonicare fırçası ilə tanış olacaqsan. Philips elektrik diş fırçası 7 yaş və daha böyük uşaqlar üçün diş fırçalamanı əsl əyləncəyə çevirir. Sonicare texnologiyası ilə ultrasəs hesabına dişləri mükəmməl təmizləyir. Yüksək keyfiyyətli sıx tüklü fırçası dişləri həssaslıqla təmizləyir, ərpləri aradan qaldırır və sağlamlığını qoruyur. Philips fırçalama zamanı həkimlərin də tövsiyə etdiyi kimi 2 dəqiqə müddətində növbəti sahəyə keçid üçün siqnal verir. Lakin qurğu bu müddəti təbii bir şəkildə aşılamaq üçün fırçalama müddətini 90 gün ərzində yavaş-yavaş artırır. Philips elektrik fırçasının 2 güc rejimi var. Kiçik uşaqlar üçün aşağı, nisbətən böyük uşaqlar üçün isə yüksək rejimi seçmək tövsiyə olunur. Philips elektrik diş fırçası hər gün təmiz və sağlam dişlər vəd edir.